Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden Yahudilərə xas olan Hanuka bayramını qeyd etmək üçün Ağ Evdə mərasim təşkil edib. İşıq festivalı kimi də tanınan bu tədbirdə çıxış edən Biden İsrail-Həmas müharibəsindən də söz açıb bildirib ki, Amerika Birleşmiş Ştatları Həmasdan qurtulana qədər İsrailə hərbi dəstəyini davam etdirəcək. Biz son dərəcə ehtiyatlı olmalıyıq. Dünyanın ictimai rəyi bir gecədə dəyişə bilər. Buna imkan verə bilmərik. Həmasın hücumundan sonra Yahudi xalqının və İsrailin təhlükəsizliyinə, onun müstəqil Yahudi dövləti kimi mövcud olmaq hüququna Ağ Ev öz sadiqliyini qoruyur. Bir sözlə, bizim tərəf seçimimiz dəyişilməz olaraq qalır. Siyonist olmaq üçün Yahudi olmaq lazım deyil. Mən də siyonistəm. Açığı bunu dilə gətirəndə problem və tənqidlə üzləşdim. Amma bunun öhdəsindən gəldim. Xatırladaq ki, Ağ Evdə təşkil olunan Hanuka bayramında 800-ə yaxın qonaq iştirak edib. Onların arasında Holokostdan sağ çıxanlar, kongres üzvləri, dövlət rəsmiləri, o cümlədən Yahudi dini icmasının liderləri də iştirak edib.